Bu oyun bir Türk istihsalcı tərəfindən hazırlanır Almaniyada yaşayan. Trailerini falan yayınladılar, dedik, dizayn falan yaxşı. Sonra heç bir xəbər çıxmadı. Bilmədik ki, oyun çıxacağı tarix dəqiq 2019-da yox, amma hər yer 2019 olaraq keçir. Call of Duty Modern Warfare mənə o Captain Price'in qayıtmağı sırt bundansa daha çox müasir dünyada keçməyə maraqlıdır. Məsələn, necə təsvir edəcəklər indiki dövrü, yenə Amerika fuck yeah söhbət olacaq, yenə nədir, mənə maraqlıdır. Greedfall bu ilk baxışda RPG kimi görünə bilər, amma bu oyun keydi. Dediyim ki, bir dövrə əhatə edir, yenə Amerika vətəndaş müharibəsi falan. Yəni sırf o baxımdan belə oynamağa dəyər də, keçir əhatə edildiyi dövrə hiss eləmək üçün. Death Stranding normalda hamının siyasında bu ilk pillədə olur. Vaxtı da açıqlandı. Noyabrda gəlir. Amma mən niyəsə bu oyuna qarşı belə deyək də uzağam. Çünki hələ heç nə bilinmir. Boş-boşuna millət hype edir. Sonra da çıxanda təəssüf elək ki, olmadı zat. Xalarını aşağı verəcəklər. Görək nə olacaqdır, Hideo Kojima'da nəsəsi səhv eləyəmiş şeydir, nəticədə Metal Gear Solid açıq dünya oyunu konsollarda 60 FPS çalışırdı, yəni bu başqa belə bir şey yoxdur, açıq dünya oyunu 60 FPS alsa konsolda. Borderlands 3, mən Borderlands'in özündən çox Tales from the Borderlands sevmişdim, belə hekayələr formatında Telltale'ın oyunu verdi. Oyun olaraq da Borderlands belə deyək, çeşidliyi çoxdur. Hamı ona görə sevir. Amma o rəng paleti zadı, onlar biz mənim üçün uzaqlaşdırır. Bu nədir? Belə özümə fikirləşirəm ki, adam uzaqlaşdıran məqamlardan biri də. Normalda qrafiklər önəmsiz deyirdim. Amma geri baxıram, acı 2011 oyunu belə görürəm ki, yox, mən bunu oynaya bilmərəm. Çünki nəticədə elə oyunlar görür ki, yüksək seviyyədə Forza Horizon filan, qrafik yüksək, bunlar artıq adam geri dönüb baxmaq istəmir heç. Ümid edirəm ki, Borderlands'ın qrafikləri o özümüzə məxsus belə o ifadə ilə olmaz. Gears 5, Call of War'la dəyişməsində o Gears of War'u Gears elədilər, Golf kimi oxunmasın. İlk 4 oynam bir-birinə bənzəyir. Mən 4-cü oyun oynamışam, sadəcə PC-də var idi. Və vuruş inanılmaz idi. Sanki qarşındakı düşməni paramparça edirsən də. O baxımdan əla idi bu. İndi bilmirəm 5-ci oyun nə dəyişikliyi edəcəklər. Mən əvvəlki oyunu oynamamışam deyə. Çox dəyişikliyi edə məsələbələr mən həzz alacağam. Amma fanlar üçün bu nə ifadə edəcək? Bilmirəm, yəqin kəsib etsizlər ki, bəsdirində hər il eyni oyun, eyni oyun. Xalları da az olacaq. My Friend Pedro, bu oyun çox gün ki, mən danışanda çıxmış olacaq. Özünə məxsus tərzi var dediyim kimi, əyləncəyə üstünlük verir. Mən normalda platform oyunlarını sevmirəm, amma bu çox əyləncəli görsənir. Yəni, oynanış ön plandadır. O bananı zadara soxub mizah eləyirlər. Yumor da yaxşıdır. Ümid edirəm ki, hər şey yaxşı olacaq bu oyun taliyə üçün. Doom Eternal, nəticədə ilk 3-ə gəldik. Doom Eternal bildiyimiz yenidən soft tribute olmuş kimi 16-dakı Doom'un davamıdır. Bir neçə yeniliyi əlavə eləyiblər. Yəni Doom'dur da nə istəyirsiniz. Pezəndə bir iki dənə o əcinə ya da elə parçalamaq istədiyimiz o oyundur. Çox böyük həzz verir insana Doom. Gözləntilərim var və bilirəm ki, o qarşılanacaq. Nəsə gözləmirəm ki, bu belə aşağı səviyyəli oyun olsun və özünün çox təkrarçılığı təkrar etsin filan. Bu qədər. Wolfenstein Youngblood, bu oyun həqiqətən çox maraqlıdır, DLC-dir, yoxsa nədir, bu evə yaxuda kimi iki nəfər belə co-op irəliyir, nə oldu hələ tam bilinmir bu oynanış stili baxımından. Bəzən də deyirlər ki, Dishonored'ın yaradıcısı Arkane Studios'dan danışıblar, oynanış nə bilim, gizliyə üstünü verəcək filan. Normalda isə Wolfenstein, yenə dediyim kimi, naziləri öldürdüyümüz oyundur, yəni nazilərin normal dünyanın əksinə olaraq qalib gəliblər. Həqiqə həyatda və ondan bəhs eləyirdi. New Order bu sonuncu ikinci oyunda hekayə yaxşı idi, amma təsvir şey deyildi. Məsələn, nazilərin qazandığı New York falan bir-iki dəfə geri elə o qalır. Kəşə o təsviri yaxşı eləyərdilər. Müdürəm ki, bu oyunda onu hiss eləyə biləcəyi. Və gəldi bir nömrəyə, Atomic Heart. Atomic Heart, 3 dəfə düzgün tələfiz eləyəmədim. Bu oyun çox qəribədir, ilin sürprizi ola bilər. Tam indi oyunda deyil, amma triple oyun deyil, arada qalmış 2A səviyyəsində oyundur. Vuruş hissi bundadır, yenə ön plandadır. Həqiqətən Wolfenstein'in sanki mini versiyasıdır, amma mənə maraqlı ki, bu
Adam, yəni kiçik bütçə ilə bu oyunu necə hazırlayır? Atomik kartı sanki AAA oyun kimi görsənir. Yenə də təəssüf ki, bunun vaxtı açıqlanmayıb, amma 2019 olaraq görsənir. Dörd gözlə gözləyirəm də çox inanılmaz dəbdəbəli görsənir onun oynanış stili. O baxımdan mənim ən çox gözlədiyim oyun oldu. Təşəkkürlər.